Rusiyanın Ukraynaya qarşı başlattığı hərbi təcavüzün nüvə müharibəsinə qədər gedib çıxa biləcəyi haqda indi daha tez-tez narahatlıqlar səslənir. Bir sıra analitiklər hərbi uğur qazana bilməyən Rusiyanın hansısa formada NATO-nu münaqişəyə cəlb edərək nüvə zərbəsi endirməyi nəzərdən keçirdiyini istisna etmir. Putinin sözçüsü Dmitri Peskov da Rusiyanın nüvə silahından istifadəsinin mümkünlüyünü istisna etməyib. Amma bildirib ki, nüvə silahı Rusiyanın mövcudluğuna təhlükə yaranarsa tətbiq ediləcək. Rusiyanın BMT-dəki daimi nümayəndəliyinin birinci müavini Dmitri Polyanski isə nüvə silahından istifadənin mümkünlüyü haqqında daha ciddi bəyanat verib. Əgər NATO Rusiyanı təhrik edərsə, əgər Rusiya NATO tərəfdən hücuma məruz qalarsa niyə də yox? Biz nüvə dövlətiyik deyə Polyanski bildirib. Rusiyanı təhdid etmək və münaqişəyə qarışmağa cəhd etmək olmaz. Əgər nüvə dövləti ilə işiniz varsa, o zaman öz hərəkətlərinizin bütün mümkün nəticələrini ölçüb biçməlisiniz deyə diplomat əlavə edib.